hanımınıza təqdim etmək istəyirəm. Zülfiyə İbadova, Əməkdə Mədəniyyət işçisi və oğlu Babək Quluzadə. Hoş gəldiniz, nə gözəlsiniz. Babək, necəsiz? Bu qırmızılar, qəşəng bir gözə bir enerji ötürür. Çox sağ olun, sabahınız xeyir olsun, Nayna xanım, sabahınız xeyir olsun, əziz tamaşaçılar. Bugün yenə də bizi bu gözəl verilişə dəvət etdiyiniz üçün mən sizə xüsusi təşəkkürümü bildirirəm. Biz sizə təşəkkür edirik ki, gəldiniz. Bu həftə sonu bizimlə bərabər. Babək, necəsiz? Çox sağ olun, Nayna xanım. Bugün ana-bala görək, nə inirsiniz? İnşallah, yaxşı olun. İnşallah, buyurun. Nəbəti qonağımız, Cavad Rəcəhov. Hoş gəldiniz, Cavad müəllim, necəsiz? Maşallah. Maşallah. Siz maşallah, gözlük, mən, sil, necədir Cavad müəllim? Cənub havasını gətirmişəm, cənub. Solunur. Necəsiz Cavad müəllim? Hər şey qaydasındadır. Yeni mahnılar, yeni aranjmanlar. Aha, bugün. Büyünəri Cavidin yeni mahnıları. Cavidi salamlayıram, öpürəm səni, əzizim. Çox sedadlı oğlunuz var. Siz niyə sakit oturmuşsunuz belə? O nə qədər istedadlıdır? Təpədən dırnağa qədər istedadlı ye, Cavid. Nana xanım, istedad ana bətindən verilir. Qəribə bir şeydir. Onun qanında, canında. Genetikdir də ötürülür. Gözün açdı, beşikdə yerə aparatura, texnika, ora, haykü, dambadıran gördü. Dəhşətdir. Bütün musiqi alətlərini necə ifadə verir, necə gözəl oxuyur. Bəli, bəli. Deyirəm, ay Cavid, sən niyə oxumurdan? Deyir, səni gözləyirdim, sən mənə təqdim edəsən. İnşallah Cavid bu yaxınlarda qonağımız olar. Buyurun, xoş gəldiniz. Azərbaycan Respublikasının əməkdar artisti İlkin Əhmədovu dəvət edirik. Opera səhnəsi dəyərli məcnunlar. Təşəkkür edirəm. Nana xanım, salamlayıram. Bütün tamaşaçılarımızı, dəyərli qonaqlarımızı ürəkdən salamlayıram. Və hər gününüz inşallah xoş keçsin arzu edirəm. Çox təşəkkür edirəm. Çox sağ olun İlkin. Buyurun. Və istədim ki, bugün bax, öyle pozitivlə də başlayaq. Mahnı gələcək. Mənə təqdim edirəm. Birbaşa mahnı ilə başlayırıq. Hazırıq. Hamı rəqs eləyəcək, Nadir Bayramlı gəlir. Leyli can, leyli. Sevgilim olunca, gelenem dalınca, sen benim olunca. Leyli, leyli, yandım aman leyli, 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 halım ayan leyli. Leyli can leyli, bir dayan leyli, öldün elmeni, bu hicran leyli. Leyli can leyli, bir dayan leyli, öldün elmeni, bu hicran leyli. Uzak gəzirsən niyə, yüreğimi yüzürsən niyə? Benden uzak gəzirsən niyə, yüreğimi yüzürsən niyə? Canımı aldın, odlara saldın, canımı aldın, odlara saldın. Leyli, leyli, yandım aman leyli, leyli, leyli. Leyli can leyli, bir dayan leyli, öldüren beni, bu hicran leyli. Leyli can, bir dayan leyli.
canıma yal neyli. Neyli can neyli, bir dayan neyli. Öldüren beni bu hicran neyli. Neyli can, bir dayan neyli. Neyli can, yetme dayan neyli. Aman aman aman, yarım Cavad Rəcəbi baxıb. Canım gəlin bura. Çox xahiş eləmə. Ritim həyatdır da. Ritim varsa həyat var. Arif bildiyi qardaş. Bir dənə Cavad müəllimin ritimlərindən istəyirəm. Hə! Alqışlarınız. Natiq mənim burdan salamlayırıq. O deyir ki, ritm varsa həyat var. Həqiqətən o belədir. Ürəyimiz ritmdir. Bu həyat ritmdir. Cavad Rəcəbov o ritmi bizi o qədər sevərək də təqdim edib bu ilər ərzində. Təbii ki, Cavad müəllim də özü təfədən də naha ritmdir. Nana xanım, bəli. DJ deyirlər, son zamanların 5-10 ildir DJ isə. Bəli. Mən ona 70-75-ci illərdə eləmişəm. Bəli. Hətta bu axta Avropa rəsmi saytlarında yazmışdılar bu vaxta bilər. Cavad Rəcəbov necə olur ki, hələ o vaxtlar DJ-li eləyib. Bəli. Ritim, bəli, həyat deməkdir. Ki, biz görmüşük, mən görmüşəm sizin DJ-liyinizdə görmüşəm. Maşallah, Cavad müəllimin apardığı toylarda da oturmaq mümkün deyil. Bir dənə o zərbi bir dəvə gətirsəydi Zeykaş, o tokna zərbimiz var. Bir dənə gələn dəfə gətirirəm. Gətirin də onu da. İnanılmaz bir şeydir. Hörmətli tamaşaçılar, gördüyünüz kimi möhtəşəm qonaqlarla bugün gözəl bir şov atı olacaq. Və qısa fasiləyə bağlanırıq. Qısa fasilədən sonra danışmamızı izləyirik. Nələr olacaq? Diqqətiniz olsun. Davam edirik. Demək ki, Leyli Canla başladıq verilişimizi. Reklam fasiləsində Cahit müəllim Leyli Canı farsça oxudu. Dedi, ilk dəfə mən oxumuşam 74-cü ildə mi? Bəli. Və fars dilindən tərcümə etmişsiz mi? Bəli, tərcümə eləmişəm. Azərbaycan yarı kublet o vaxtın albomlarında, deməli Babinovi lentlər var idi. Yarı, yarın fars dilində oxumuşam, yarısını Azərbaycan dilində. Aha. Bəli. İndi Keşad müəllim burada yoxdur. Bir məsələ oldu buradakı birinci mahnını kim oxuyub? Cavad müəllim oxuyub, yoxsa Eşad Qarayev, düzmü? Çünki Nadir müəllim dedi. Mən bilmirdim əslində bu fars mahnısıdır. Bəli, bəli, fars mahnısı. İlk dəfə siz oxumusunuz demək. Biraz farsçanı zümzümə edə bilərsiniz mi? Baber, zəhmət olmasın mikrofon verdim. Çox təşəkkür edirəm. Ver, dover, dover. Vavila lili, ay tu sitaram xili. Ah, vavila lili, ay tu sitaram xili. Olidi mən məcnun, quşadı mən dilxun. Zəxeymi fəlbəs, məmə qaparı hun. Yeah.
Nuran. Mən təcavüdləm, son vaxtlar mən belə videolar, Allah bütün subaylara toy nəsib etsin. Sakit olaq, nə zəhmət olmasa. Allah bütün subaylar toy nəsib etsin. Son vaxtlar ümumiyyətlə, atayla qız rəqs edəndə toyda kövrəldiyini görürük. Bu yaxınlarda ötən gün bir video baxdım, gördüm, ana oğlu üçün mahnı oxuyur, onda da oğlu kövrəlir. Çox gözəl duyğular əslində. Zülfiyə xanım niyə kövrəlir? Son vaxtlar bunu aşacaq. Əsas mövzuya gələcək. Nana xanım, deməli, doğrudan da belədir. Mən bir neçə il öncə Qazaxıstanda, Kasp şəhərində toyda oldum. Deməli, Qazaxıstanın ən məşhur müğənləri oraya dəvət almışdı. Bizi də Azərbaycandan Cavidlə bizə dəvət etmişdir ora. Bəylə gəlinin oynayan zamanı bir müğənni, adlısanlı müğənni, adı yazılmaq istəyirəm. Bir qızıma deyilən bir mahnı oxudu. Aha. Mən doğrudan dəhşətə gəldim. Körədiz. Qazaq dilində. Qazaq dilində. Amma hələ toydan sonra hələ başa düşmürsüz deyə musiqi sizə toxundu. Musiqi. Amma bu sözləri mən bilirdim, tapşırdım səni xudama qızım. Amma və toydan sonra mən yaxınlaşdım həmin müğənniyə. Dedim, o da mənə yaman balet elirdi, mən də bada mübarək mahnımı verdim ona. Dedim ki, bəs sən o mahnını ver mənə, mən onu Azərbaycan dilində oxumaq istəyirəm. Dedim, məmuniyyətlə. Səhərisi görüşdü, yaxşı bizə qonaqlı verdi və həmin mahnını verdi mənə. Mən gəldim ona bura, Azərbaycan dilində sözlər, Əl Nasır var, şair. Və ona söz yazdırdım, ata duası. İnanız ki, onu Cavid aranjiman edib, bu yaxınlarda inşallah albomun da adı Ata Duası olacaq. Və o mahnını hər dəfə məşq edəndə mən ağladım. Çox dəhşət bir şey. İnşallah birazdan onu canlı oxuyarım. Qızınızla köçürdünüz. Ha, qızımı köçürmüşəm. Qızımın dörd nəvəm var, böyük nəvəm akademiyada oxuyur. O qədər. Qoşbəxtdir, bəli. Qızdan. Bəli, qızdan. Maşallah. 700 bal yığdı. Adı da Zəhra xanımdır, akademiyanın ikinci kursunda oxuyur və ailə məhkəmədə ona iş verirlər, təsəvvür edir. Yaxşı, ata qızı evdən köçürəndə, siz də biləyəm ki, o qədər kövrək insansız. Məhz cavab nəmləri çox gözü, belədir, böyükdür. Mən ona mahnımla deyərəm, birazdan da. Deyin, nə olar? Lə. Bak, ata duası. Aha. Əvvəl qarboniyə, sonra gedirəm. Büyüttüm səni, sevimli qızım. Nura qərq etdim, evimi qızım. Bəxtin qoy gülsün, muradına çat. Yarınla ömrün xoş geçsin qızım, ağlama qızım, sızlama qızım, ata ürəyini dağlama qızım, belə xoş günündə, belə şad günündə eylədim dua xudama qızım. Evinin çırağı nur olsun qızım, ocağında odun qur olsun qızım. Atanın daima arzusu budur, çin olsun hər arzun, diləyin qızım. Ağlama qızım, sızlama qızım, ata ürəyini dağlama qızım. Eşit atanın xeyir duasın, eylədim dua, dua sənə qızım. İnşallah bu yaxınlarda doğrudan da çox qəmli mahnıdır, bəli. Ata ürəyi bilirsiniz də, qız evdən köçəndə. Onu qucaqlayır, bağrını bas və xeyir dua verir ona. Tapşırdım səni xudama qızım.
Görün, nə qədər ki öyrətəcəyət mənim. Ümumiyyətlə, ata ilə qız arasında çox böyük bir dostluq və bağ olur və sevgi olur. Ümumiyyətlə, evladlar qəribədir. Oğlanlar analarıyla. Sevgi xanımdır. İndi onu müzakirə edəcək. Mənim bildiyimə görə, qız atanı daha çox sevir. Düzdür, dərdin, sərin ana ilə bölüşür. Amma elə dərdin atası ilə bölüşür. Elə dərdin, çox sağ olun, cədəm, çox sağ olun. İlkin, sizin bir gözəl ritmik mahnınız var, bir kövrək notlardan ayrılıq. Gəlin bura. Qızlarımızdan söz düşmüşəm, mən də istəyirəm ki, elə qızlarımızın belə deyək, bəxti həmişə yeyin olsun. Və bir gözəl mahnı ifa edəcəm, Nana xanım qeyd elədiniz, türk mahnısıdır, İbrahim Tatlıses'in repertuarındandır. Bunu bir dostumla belə müəyyənləşdirdik ki, 6-8-də ritmə salaq, bu yalı ritmində idi. Qızlarımıza gəlir, analarımızla qızlarımızın bir duetidir. Haa, gəlsin. Təvəzvəkar insanlardan da ki, öz haqqında danışmaz. Danış, nəyə danışırız ki, sənət göz önündədir. Amma göz önündə olmayan bir şey var, onu danışımdır, icazə ver. Dəfələr İlkin Əhmədovla toyda olmuşuq. Ay, maşallah olsun. İlkin apardığı toylar, yəni həqiqətən oxu. Bir var ki, toy gedirsən, bilmirsən, artıq müğənni nə oxuyur, gedir orada. Gücü çatmır toy aparmağı, hiss olunur bu. Amma İlkin oxuyur toyu, maşallah olsun. Ona görə də çoxdur toylarımız. Amma
istəyir belə mahnı, istəyir nə mahnı istəyirsinizsə, bir iki mahnı var ki, onu deməyim, hansı mahnılar oxuyur deməyəcəm. Amma inanılmaz gözəl toy aparırsınız. Nə bilim Allah, bacarlığımızdan da gözümü saxlayır. Bunu oxuyursunuz toyda? Əlbəttə. Nadir bəy, oğlunuzun toyunda çağırmışsınız ilkini. Çox da sevilir. Mütəli çağırmamışdım. Burada yoxdur. Bəs məni niyə çağırmamışsınız? Burada yox idim, günah mənimdir. Sizi çağırmamışdım, əziyyət verməmişdim. Aa, heç elə şey olar. İnanın, baxdım mən televiziyadan da. Təbrik edirəm sizi. Həddindən artıq çox böyük əziyyətlə Nadir mənim də bu yerlərə gəlib, hər dəfə danışmışdı. Çox sevindim. Təşəkkür edirəm. Allah xoşbəxt eləsin. Minnətdaram, təşəkkür edirəm. Necə abu havadır? İlk evladınızın toyuydu bu. Çox həyəcanlı bir anladır. İlk toyuydu ailənizdə. Yox, ikinci toyuydu. İkinci toyuydu. İnşallah ki. Amma bir şey deyim, yəni ata üçün, ana üçün çox məsuliyyətli bir gündür. Çox həyəcanlı bir gündür. Olduqca da çox ürək dolu, sevinç dolu, həyəcan dolu, sevindirici bir gündür. Yəni, bütün arzusunda olan valideynlərə arz eləyirəm. Amin. Allah xoşbəxt eləsin bütün balalarımızı, o cümlədən də ki, burada yerləşən bizim sənətçi dostlarımız. Müdabəki Toni Zülfiyyə xanım inşallah ki, siz də subaylarınızdan görəsiniz. Nana xanımdan görə inşallah. İnşallah ki, Nana xanımı gözləyirəm. Çox deyil. Hadi mənim hamısını adın sadaladı. Deyil, hər dəfə Nana xanımı arz eləyir. Çox sağ olun, təbii ki, bundan sonra fazla. Dedikcə azalır, bax. Nadir müəllim, mən nə qədər çox istəyirəm, bunu hər kəs bilir. Nadir müəllim özü də çox gözəl bunu bilir. Amma mən deyirəm ki, nanədir, reyhandır, güldür nanəmiz. Biləsin, amma mahnını istəyəcəm sizdən. Oxuyarsınız qısa fasilədən sonra amma. Nə baş verir? Dolanmır, ey Nana xanım, mənlə bilmirəm niyə. Necə? Dolanmır, mən. Nə baş vermir ki? İnanmıram. Nana xanım, nə deyirəm sözümə baxmır. Bax, elə qoy, tamaşaçılar da eşitsin. Bura gəlmişsiniz ki, şikayət eləyəsiniz. Şikayətə gəlmişsiniz. Düz eləmişsiniz. Çünki siz nə deyirsinizsə, o baş üstə deməlidir. Nəyə görə? Amma demir. Çünki siz onun üçün çox böyük işıqsız həm də sənət yolunda. Allah razı olsun. Ana olmaq o heç, o başqa. Özü burada mən istəyərdim. O başqa bir ali bir duyğudur. Amma həm də sizin sənət yolunuzda məhz bizim verilişlərə dəvətiniz sırf Zülfiyyə xanıma görədir. Yalan nədir? Nə deyir ki, Zülfiyyə xanım? Deyir, sən şirin çay ye, ye də. Mən başqa bir şey istəmişəm, razılaşmır mənlə. Hə, elə. Hə, bax, mən istəyirəm ki, elə babu bu 10 milyonluq cəmatımızın qarşısında söz versin ki, mənim o istəyimi yerinə yetirəcək. Söz versin, açıqlayım onu. Söz verirsiniz? Söz versin, babu. Bilmədən verə bilmərəm. Mən yalandan söz verməyi xoşlamıram. Verdimsə də əməl edirəm. Məhmətli babənin ağla cavablarına, keçin də bu, iki dənə sual verdim, elə cavab verdi ki, düşündüm ki, nə qədər sizin ağlı övladınız var. Həqiqətən də çox xoşuma gəldi. Əslində, mən istədiyim, bunun gələcək üçündə daha gözəldir, daha əlverişdir. Nədir sizin istədiyiniz? Çünki mən həyatda istəmişdim ki, Nana xanım, çox-çox üzr istəyirəm özümdən yaşlı böyüklərdən. Mən istəmişdim ki, həyatda mənim 4 evladım olsun, amma Allah mənə birini qismət elədi, nəsə olmadı. Bir evladınız var sizin? Bir evladım var, bizə var. Mən istəyirəm indi Babəkin. Babək, bir evladsız siz. Bəli, bəli. İndi Babəkin bir evladı var, mən istəyirəm amma əslində 4 evladı olsun, heç ikincini də bu imkan vermir. Eləcə dinəndə deyir, mən niyə təkəm, o da təkəm. Təkəm, mən gedim. Gəl, gəl, gedək. Neçə ildə evlənmişsiniz Babək? 4. 4 ildir. 5 ildir. Amma gələcəkdə düşünürsünüz, deyək ki, övladlarınız olsun. Yox, düşünmür. İstəmir, düşünmür. İnşallah demək, qardaş. İsmət Allahdan. Yəni, mən heç nə deyə bilmərəm. Mən hər şey həyatda... Amma düşünmür, axı, istəmir. İsmət Allahın. Cavab mənim, istəmir. Ona görə də sözüm... Onun istəmənən deyil. O kişi gərək, inşallah... İnşallah denəm, qoy mamanın ürəyi sakit olsun, qardaş, canlı yayındır, bizə dünya baxır. Gecə gündüz bizim evdə, bizim evdə. Amma demir, görürsünüz, sözünü yalandan vurdu, yalan mən sevmirəm, yalan. Görürsünüz mü, yalan danışmır. Arxasında nə dedin, xaric eləm onu dinə, balaca, mənim. Nə dedin orada mənə? Hə, bizim balaca, yəni bilənlər bilir. Cavad müəllimin o mahnısı var, mübarək olsun. Ortada onu gedir, bada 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 mübarək olsun, bada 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 mübarək olsun. Allah saxlasa. Amma
Zülfə xanım sözündə bir həqiqət var və çox böyük bir həqiqət var. Ümumiyyətlə, bu həyat yolunda valideynlərin ətrafında mən düşünürəm ki, nə qədər çox uşaq olsa bir o qədər yaxşıdır. Vallahi, biri buradan gəlsin, nəfsin qucaqlasın, biri buradan gəlsin, nəfsin qucaqlasın, biri çox olsun, dörd nədir? İnanırsınız, Nana xanım. Baş eləyə bilmir. Bu dördündən necə baş eləsin? İnanmıram, Zülfə xanım, yəni öz çətli xasiyyəti var ki. Yox, öz zarafat edir, yalan. Nana xanım, təsəvvür eləyin ki, bu işdən gələndə qapı döyülən kimi, qapı döyülən, mən birdən qalxıram yuxarı bunlara, qapını döyən kimi gəlir balaca deyir ki, kimdir? Elə gecə deyir, kimdir? Deyirəm ki, yox, birdən görürsən, deyir, ata sənsən, ata sənsən, bunu demək ki, bunu gözləyir bütün yolda. Bu içəri girən kimi, ata, eləyib nətəri bunun qucağına, oğlan uşağı, necə bunun qucağına atılır, bunun boynunu qucaqlayır, deyirəm ki, baba, olmazmı ki, ikisi üçü gələ elə qucağına da? Qadir bilir, bən niyə ikisi üçü sənin qucağına gəlmədi? Deyirəm, indi qismət məndə, bəlkə mənim problemim vardı, ona görə bəlkə. Var idi mi? Var idi. Var idi, ona görə də qismət. Amma siz bunlar... çox uşaq anası olmaq istəyirdiniz, amma bu qismət dört, olmadı. Dört, dört demişdiniz. Yəni, elə arzulayırdım ki, mənim iki oğlum, iki qızım olsun. Amma ay, qismət bir dənə oldu. Amma elə istəyirəm ki, bunun dörd uşaq olsun. Babək söz verməlisən, efirə çağırmayacaq. Sabah evədə dəqələrlə söz verir. Hər bunu görəndə deyir, nə oldu, nə oldu? Yaxşı. Məsələn, baxırsınız da, babək yavaş-yavaş tərləyir. O, yəni, çox həyatından o qədər verir. Amma bir şey unutmasın, yəni, tamaşçılar izləyir, bu canlı yayındır. İndiki gənclər evladın, uşağın çoxluğundan çəkinirlər ki, ay, bunu gələcək, necə olacaq, necə olacaq. İndi elədir mi? Elə fikirləşir. Siz verən yanı Allahdır. Ruzusu onsuz da. Onun dayağı da, ruzusun da verən da Allahdır. Amma bir şey unutmayaq da, bax. Deyir ki, ullarımız deyir ki, oğul bir nimətdir, qız da rəhmətdir. Aha. Yəni, oğul evə gəldisə, o evin ruzu bərəkəti gəlir. Bəli. Rəhmət də gələndə, Allahın rəhməti gəlir, yəni nə qız gözəl, uşağı gələndə. Nə gözəl. Yəni, Allahın qoruması altında nə olandan gözəl, sonra o ailə, ondan sonraki o ailədə, o ailəyə zaval yoxdur, ümumiyyətlə. İnşallah ki, bizə Allah yetər, yəni, heç nəyin dərdin eləmir. Bu cürə anam var sənə. O cürə asan var sənə. Onun arzusu sənin ürəyində qoymaq ixtiyarın yoxdur. Özü bir, mən bilmirdim bir övladdır. Mən də bilmirdim. Bilmirdim. Amma mən çox istərdim ki, inşallah Babək, mən nə xoşuma gəlir, yalan danışmır. Mən inanılmaz əcəhət, siz örmətim var o insanlar ki, onlar yalan danışmırlar. Mən sizə bir şey deyim, bu balaca uşaq idi, bir dəfə bir konsertə getmişik, mən gördüm ki, tanınmış sənət adamları gəlir. Mən buna qayıtdım, dedim ki, mən bildim ki, o insanda da belə xüsusiyyət var ki, məsəlçün, belə deyəcək də, qaqaş, sən xalanı tanıyırsan, məni tanıyırsan, yəni, belə deyəcək, bilirəm onun xüsusiyyətini. Bilirəm nə deyim. Yox, dedim ki, babək, o xala səndən soruşanda dinən tanıyıram da, qayıtdı belə bax, tanımıram axı, özü balaca uşaqdır. Dedi ki, tanımıram axı. Mən də qayıtdım, dedim ki, babək, özü balaca uşaq, dedim, babək, sənə qurban olum, nə olar, tanımasan da, dinən tanıyıram, qayıtdı belə, ihana, dedim, nə oldu, dedi, həm deyirsən adam yalan danışmaz, həm də deyirsən yalan danış. Görürsünüz mü? Bax, görürsünüz mü? Oldu, budur, məsələn, bu yalan danışmaq. Çox gözəl bir istir bu. İnşallah Babək ağlı oğlanır, özü hər şeyi bilir və mən düşünürəm ki, o düzgün qərarı verəcək. Siz arxayın olun, o cür gözəl övladınız varsa, gəlin birdən, yaxşı birdən mahnı, o tarixçəsini danışın sonra. Hə, danışın, demək, bayaqları Cavad müəllim ata duası oxudu. Mən hərdən düşünürdüm ki, bir qızım olardı kaş, amma belə kövrək ataları görəndə, hətta kövrək anaları görəndə bəzi toy məclislərində deyirəm ki, yaxşı ki, qızım olmuyor, mən özüm öldürərdim. Necə ayrılardı mən ondan gecəm? Demək, bir kövrək atanın da dilindən qopan mən bugün bir mahnını burada səsləndirəcəm. Musiqisi mənim özümə, sözləri də rəhmətli Heybət Şikarova aid olan bir şeirdir. Allah qəni-qəni rəhmət eləsin. Demək, o öz qızının toyunda, elə bil öz qızını Nicara, Həcərə bənzədib. Nicar qeyrətli, Həcər qeyrətli qızım deyə elə bil o qızına müraciət eləyib ki, yəni bircə bəndini deyib sonra oxumağa keçəcəm. Bu qəlbimin baharısan, yazısan, evimizin qəmzəsisən, nazısan, iqid bir tayfanın iqid qızısan. Ay Həcərim, ay Nigarım, mübarək, mübarəkdir bu toy günü.
mübarəkdir, mübarək. Sən dünyanı açıq gözlə görmüşsən. Ləyaqətdən şah çələm gün hörmüşsən. Sən dünyanı açıq gözlə görmüşsən. Ləyaqətdən şah çələm gün hörmüşsən. Gözlədim, ata borcunu vermişsən. Fasilədən sonra Babəkin cavabını işləyəcək. Amma musiqi ilə sabah sevim və Babəyi dəvət edirəm bura alqışlarınızla. Buyur Babək.
Təşəkkür edirəm abi, çox sağ ol. Və indi yepyeni bir mahnı gəlir Cavad Rəcəlovun ifasında. Buyurun Cavad müəllim. Buyurun.
sevgin mənə bəsdi deyən dillər mənim olsun. Gülün sevgi müqəddəsdir deyən dillər sənin olsun. Ürəyimdə adın yaşa, eşqin dəniz aşar daşa. Gül olana gül yaraşar, əlvan güllər sənin olsun. Hər kəlməm ol, hər sözüm ol, işıq desəm gündüzüm ol. Sən mənim görən gözüm ol, sənli güllər mənim ol. Gələcək bu gün dünən, sənə gələn mənə dönən, bütün yollar mənim olsun. Ürəyimdə adın yaşar, eşqin dəniz aşar daşar. Gül olana gül yaraşar, əlvan güllər da gözəldir. Ritmik mahnılar da gözəldir. Çox təşəkkür edirik. Var olasınız. Bu mahnının bəli, sözləri mətləb ağrəyə məxsusdur. Məhz Nana xanım, bu mahnının ilk təqdimatı da sizin proqramda olub. Bəli, biz də onu çox da bəyənmişdik. Və rica etdik ki, bugün oxuyasınız. Məstəşər də Əli Baxışa məxsusdur, yəni musiqisi. Çox gözəldir. Təbrik edirəm. Sağ olun. İlkin Əhmədova dəvət edirik bura və dəyərli sənətkar Məhəbbət Kazımov repertuarından. İlkin ümumiyyətlə tez-tez müraciət edir və hər dəfə də o mahnı hazır olan kim birinci mənə göndərir. Necədir, nalə edirəm, əla. Maşallah, həmin... o qədər sizin zövqünüz, ürəyiniz, musiqiyə yaxındır. Çox sağ olun. Bunu ifa elədiyiniz o gözəl nəğmələr ki, vardı, o gözəl əsərlər. Çox sağ olun. Sübut elədiniz ki, mən doğrudan da musiqi ilə yaşayıram və musiqini bilirəm. Çox təşəkkür edirəm, var olasınız. Sizə təşəkkür edirik. Çox sağ olun.
axıdar gözlərin bulut kimi sellərini axıdar yersiz umut küsün dağlar boyda dağ olar dağlar boyda dağ olar gözlərin bulut kimi sellərini axıdar gözlərin bulut kimi sellərini axıdar yersiz umut küsün dağlar boyda dağ olar dağlar boyda dağ olar Küləyi öyrədərəm tellərini dağıdar tellərini dağıdar Küləyi öyrədərəm tellərini dağıdar tellərini dağıdar İndi məndən küs görür İndi məndən Yersiz umut küs görür, dağlar boyda dağ olar. İndi məndən küs görür, indi məndən küs görür. Yersiz umut küs görür, dağlar boyda dağım var. Dağlar boyda dağım var. Dağlar boyda dağ olar, dağlar boyda dağ olar. Yersiz umut küs görüm,
püskürüm, dağlar boyda dağım var. Dağlar boyda dağım var. Dağlar boyda dağım var. Dağlar boyda dağım. Teşekkürler, çünkü ne kadar güzel indi menden küsküyorum o ifadesini. Ürəkdən o kadar söylüyorsunuz ki. Yalvarıram da. Yalvarıram, görürsünüz, bu da cesaret tələb edir söylemeye. Bəli, çok güzel. Böyle demeye lazımdı da ona. Mikrofon var, mikrofon yoktu. El mikrofonu kimde var? Aha, ben zahmet olmasa. Ekin, deməli biz bu dəfə nəhayət ki sizin Leyli Məcnuna gəlib baxacağıq. Ay neçəsidir? Mütləq, inşallah. Mən dəvət edirəm, özə böyük məmnuniyyətlə. İnşallah, opera səhnəsində bütün Leyli və Məcnunları salamlayırıq, dəyərli sənətkarlarınız başda olmaqla. Hamısına doğrudan Allah can sağlığı versin. Bütün kollektivinizlə, əlbəttə ki, başda siz olmaq şərtinə. Mütləq gələcəm. Bu tamaşanı çox sevən bir xanımsınız və yenə də bayaqları qeyd etdiyim kimi musiqini də ürəkdən bilən, duyan bir insansız, gözəl bir insansız ilk növbədə. Məcnundur, bəli, neçə ildir Məcnun məcnunsuz? Mən artıq 10 ildir. 10 ildir, hadi bəlim. Gəlin bir yerdə gedək. İnşallah. Ola, neçəsini? Ayın 19-u. Sifrə xan, boşulursunuz bizə? Üçüncü gün. Üçüncü gün. 19-u, bəli. Rayonda olacağım deyə. Gələrsiniz. Cavab müəllim, gəlin. Kimlərin ki imkanı var, bizim operamız onların üzlərinə həmişə açılır. Bilirəm ki, aşlaq olur, çox olur. Həmişə də, çox olur. Mən dəvətnamələr mənlikdir, narahat olmayın. Bəli, bir gün olacaq. Bir gün olur, ona görə. İnşallah sonra... Tərəf müqabilinizdə Arzu xanımdır. Çox gənc bir xanım, Arzu Əliyevadır. Əliyeva, salamlayırıq onu da, çox gözəl eləyəm. Böyük məmuniyyətlə gözləyirəm. İnşallah. Sizi xüsusi gözləyirəm, Nana xanım. İnşallah, oradayaq. Qısa fasilə və qısa fasilədən sonra davam edəcəyik. Zülfiyə xanım, dəvət eləyək mi sizi oğlunuzla? Amma əvvəl gözəl sizin bu... Ozan instrumental alsam mı ürəkdən alqışlayaq? Bir-bir musiqiçilər təqdim edək, xayiş edəm. Rəhbərindən başlayaq. Bizim ansamblın mədi rəhbəri, gözəl qarmon ifaçısı Habil Şınıqlını salamlayaq. Sonra... Bəli, mədi. Bəli, Habil inciləridir, onun Şınıq tərənələridir, onun gözəl ifaçısı Habil Məlimdir. Bəli, biz artıq əzbər tanıyırıq. Xoş gəlmişsiniz. Nəfəs alətində Turab qardaşımız, gitarada Tallar qardaşımız, elektro udarnikdə Nizami qardaşımız, zərbdə Vüqar Əhmədov və sintezatorda Xariz Əhmədov. Elə ikisi qardaşdır. Vaxt yaxşı, tez-tez bizim əsə qonaqımız olardı bizim elişlərin. Bəsə dəvət edirik Babəklə bura. Ana oğul dueti, bu çox gözəl və özəl bir duetdir. Eşidək sizi. Maraqlı duet olacaq. Bəli, Nadim Əlim. Yaşla dolmasın, yar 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 yar.
kış günlerimiz olmasın. Yar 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 ikimizin arasında ayrılıklar olmasın. Gözümüz yaşla dolmasın. Yar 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 kış günlerimiz olmasın. Yar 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 İkimizin arasında ayrılıklar olmasın. İkimizin arasında ayrılıklar olmasın. Yar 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 ikimizin arasında ayrılıklar olmasın. Gözümüz yaşla dolmasın. Yar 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 kış günlerimiz olmasın. Yar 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 ikimizin arasında İkimizin arasında ayrılıklar olmasın. Bütün konuklarını davet etmeye sıra vuran Nadir Müellim, buyurun. Cevat Müellim, İlkin Emre'de buyurun. Ve sondan 2 dakikamız var, 4 dakikamız var. Ve söz sizindi, bir güzel musikinindi. Hürmet tamaşaçlar, size güzel hafta sonu arzu edirik. Gününüz, hafteniz uğurlu olsun. Görüşelim.